Hər vaxtınız xeyir, ayrı 24-də gündəmə baxırsınız. Goranboyun Qaramusalı kəndi ərazisində mikroavtobus aşıb, son informasiyaya görə 24 nəfər xəsarət alıb, onlardan 3 nəfər rayon mərkəzi xəstəxanasında müalicəsini davam etdirir. Təbibdən verilən xəbərə görə vətəndaşların vəziyyəti qənaət bəxşdir. 21 nəfər isə tibbi yardım göstərilib, ambulator müalicə üçün evə buraxılıblar. Daxili İşlər Naziri, Baş Dövlət Yol Polisi İdarəsi mikroavtobusun qəzaya düşməsi faktı ilə bağlı araşdırma aparır. Araşdırmanın nəticələri ortaya çıxdıqca biz də təbii ki sizə bu informasiyaları ötürəcəyik və son zamanlar kiberistasiya yol qəzalarının artdığını müşahidə edirik. Bunun səbəbləri nədir? Və xüsusən də taksi qəzaları ilə bağlı məlumatlar artır. Taksi qəzalarının yaranması nədən qaynaqlanır? Bunların müzakirəsini aparacaq əziz tamaşaçılar bizimlə canlı bağlantıda nəqliyyat sferası üzrə ekspert Eldəniz Cəfərovdur. Eldəniz mənim, hər vaxtınız xeyirli olsun. Xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Eldəniz mənim, son... Son günlərdə sizin sözünüzə qüvvət bu qəzaların artması ilə bağlı fikirlər var. Özdə ki, challenge yaranıb. Hansı qəza olur deyirlər ki, Prius günahkardır. Bu da təbii ki, assosiativ xarakter daşıyır. Taksilərin qəzaya uğraması, əsasən də taksi sferasında Priusların istifadə olunması səbəbi ilə. Qəzaların səbəbləri nədən qaynaqlandır? Necə fikirləşirsiniz? Xüsusən yay ayları ilə əlaqədardır bu, yoxsa burada digər səbəbləri ortaya atmaq olar? Qəzaların səbəbi çoxdur. Əlbəttə ki, burada ilk növbədə sürücü məsuliyyətsizliyi, yol hərəkəti iştirakçısının məsuliyyətsizliyidir ilk növbədə. Daha sonra müvafiq qurumların öz işlərinə qeyri-peşəkar yanaşmasıdır. Ondan sonraki mərhələdə qeyd edə bilərik ki, yol infrastrukturunun bərbat vəziyyətdə olmasıdır. Ölkəmizdə deməli, vətəndaşların istismar etdiyi avtomobillərin, bugün ölkəmizdə vətəndaşların istismar etdiyi avtomobillərin yararsız olması da həmçinin, təhlükəli olması da həmçinin. Yəni, bir çox, bax, bu aspektlərdən biz qeyd edə bilək ki, qəzaların deməli, baş vermə səbəbləri bunlardır. Və lakin, bəs bu qəzaların sayını azaltmaq üçün hansı addımlar atılır? Biz bu sualı verməliyik özümüzə bir cəmiyyət olaraq. Ondan sonra bu qəzaların niyə olduğunu, sayın artmağını, azalmasını biz deməli, daha geniş müzakirə edə bilək düşünürəm. Əgər bu sual verilirsə, bu sualın da cavabları var. Yəni, qəzaların sayı niyə azalmır deyə bir sualı ortaya qoyub müzakirə etmək lazımdır. Siz qeyd etdiniz ki, qəzaların niyə artım tendensiyasını biz müşahidə edirik. Bunlar əvvəlki buraxılışlarda sizinlə yadınızda isə müzakirə aparmışdıq. Taksi sürücülərinin yatmaması, plan doldurmaq üçün gecə-gündüz işləyirlər onlar. Planı da tətbiq edən xarici taksi şirkətləridir. Bunlarda arasında da rəqabət var, qiyməti də bir növ aşağı salırlar. Planı doldurmaq mövzusunda düzdür, bu azad bazardır. Bizim o bazara müdaxilə eləməyimiz özü özlüyündə doğru deyil. Amma istənilən halda daha ucuz taksi qiyməti olduğu təqdirdə, hansı ki bizə sərfləmir, amma bizə sərf edir, sürücüyə sərfləmir. Belə olduğu təqdirdə planı doldurmaq daha da çətinləşir və bəzi taksi sürücüləri arasında söhbət zamanında, mən özüm də danışanda, onların da fikirləri bundan ibarətdir ki, bax bizim belə deyək, koordinatorumuz bizə deyir ki, 12 saat işləyə bilərsiniz. Ya da ki, gecə saat 12-dən o tərəfə işləmək istəyənlər mənə xəbərləsinlər. Burada məhdudiyyət də qoymurlar ki, misal üçün sən 8 saat işləmişsən və yaxud da 12 saat işləmişsənsə, ged, yat, istirahat elə ki, yolda qəza ehtimalı azalsın. Bu kimi ünsürlər qəzanın yaranma səbəbi ola bilərmi? Və burada başqa hansı detalları ortaya atmaq olar, hansı ki, taksi fəaliyyətində biz tez-tez müşahidə edirik bu qəzaları? Bilirsiniz, müasir taksi fəaliyyətində qəzaların sayının belə artması məlumdur ki, burada əsas səbəbkar həmin o aqregator kimi istifadə olunan smartfonlardır. Sürücünün gün boyu, işlədiyi müddət boyu, gün, gecə və yaxud da səhər fərq eləmir. Həmin deməli, iş saatları zamanında diqqətinin sırf həmin smartfonda olması ilə bağlıdır. Qəzaların əsas səbəbi, söhbət taksidən gelirsə. Amma bugünkü vəziyyətdə, qəzalar yalnız taksilərdə baş vermir, bilirsiniz. Mikroavtobusların,
deməli iştirakı ilə, yük maşınlarının iştirakı ilə baş verən qəzalar da çoxdur. Fərdi avtomobillərlə baş verən qəzaların da sayı çoxdur. Yəni taksi məsələsi aydındır ki, burada sırf söhbət onların diqqətinin yayılmasından gelir və yorğun halda çalışmasından gelir. Eyni zamanda taksi sürücülərinin hüquqlarının bu günləri müdafiə olunmamasından gelir. Onları biz açıq-aşkar müxtəlif şirkətlərin istismarına buraxmışıq. Bu bəlli şeydir. Yəni bu tərəfi biz bildik. Digər tərəfi var ki, burada sırf deməli aidiyyatı qurumların və vətəndaşların digər məsuliyyətsizliyi ucbatından gəlir. Bilirsiniz, bugünkü gün 2022-ci ilə biz gəlib çıxmışıq, amma hələ də yollarda təhlükəsizliyi təmin edə bilməmişik. Söhbət bundan gedir. Azərbaycanın yollarından ümumi, söhbət yalnız Bakıdan getmir. Biz respublikamızda yollarda təhlükəsizliyi bugün təmin edə bilməmişik və edə bilmirik də. Bunun da bu təhlükəsizliyi təmin etmək üçün, qəzaların sayını azaltmaq üçün konkret müəyyən addımlar var ki, onlar atıla bilər və biz qəzaların sayını kifayət qədər azalda bilərik. Məsələn, ilk növbədə yol hərəkəti təhlükəsizliyi sahəsində, bax, yol hərəkətinin təhlükəsizliyi sahəsində, idarə etmə sahəsində təkmilləşdirmə aparılmalıdır. Yol hərəkəti təhlükəsizliyi sahəsinin idarə edilməsi təkmilləşdirilməlidir. Bu bizim ən zəif yerlərimizdən biridir. Daha sonra təhlükəsiz yollar olmalıdır. Bizim yollarımız təhlükəsiz olmalıdır. Yol infrastrukturu bugünkü bütün bahsi tələblərə cavab verməlidir. Təəssüf ki, biz hələ buna da nail olmamışıq. Yol sadəcə biz asfalt çəkməklə deyirik ki, yol hazırdır. Belə deyil. Müasir yol infrastrukturu asfalt çəkməklə bitmir, bunu hamı bilir. Yol nişanlarının düzgün qoyulması, yolların düzgün xətlənməsi, işıqların quraşdırılması, yolların işıqlandırılması, bunlar hamısı olandan sonra biz buna yol deyə bilərik. Yəni, ikincisi, yol olmalı, təhlükəsiz yol. Daha sonra bu yolda deməli, hərəkətin təhlükəsizliyi təşkil edilməlidir. Yol hərəkəti təhlükəsiz təşkil edilməlidir. Müvafiq qurumlar yollarda hərəkətin təhlükəsizliyinə nəzarət etməlidir. Elə etməlidir ki, yol hərəkəti iştirakçılarına burada bir zərər yetirilməsin, zərərin qarşısı alınsın, minimumlaşdırılsın, öncədən bu problemin qarşısı alınsın. Bunu da biz hələ ki görmürük. Daha sonra təhlükəsiz nəqliyyat vasitələri olmalıdır ölkəmizdə. Təhlükəsiz nəqliyyat vasitələrinin sayı artmalıdır. Amma bizim ölkəmizdə təhlükəli nəqliyyat vasitələrinin sayı çoxdur. 1,5 milyon minik avtomobilin yarıdan çoxu köhnə, yararsız, sınıq saha avtomobildir. Və bu üçüncü, deməli, hətta dördüncü bizim istiqamət kimi qeyd edə bilərik. Daha sonra mən qeydlərimi aparmışam, misal üçün, yol hərəkəti iştirakçıları ki var, sürücüsü olsun, piyadası olsun, bunların özlərinin bir yetişməsi, maariflənməsi lazımdır. İndiki durumda da biz bunu görmürük. Səfət nədən gedir konkret olaraq? Misal üçün, sürücülük mədəniyyətinin, həmçinin sürücülük qabiliyyəti. Ki, hər kəs bu günləri avtomobil idarə edə bilməməlidir. Amma faktiki olaraq bu yoxdur. Sürücülərin hazırlanması kursları çox zəifdir. Sürücülərin hazırlanması məsələsində biz barmaq arası baxırıq. Belə olmamalıdır. Yəni, sürücülərin hazırlanması qeyri-peşəkar səviyyədə həyata keçirilir və biz qeyri-peşəkar belə deyirik, təcrübəsiz sürücülərin istehsalı ilə konveyer kimi bugün məşğuluq. Bu, həmin növbəti mərhələdir. Daha sonra qəza sonrası tədbirlərin həyata keçirilməsi. Qəza baş verən zaman burada misal üçün avtomobillərin dərhal evakuasiya edilməsi, xəsarət alanların dərhal evakuasiya edilməsi, tibbi xidmətlərin göstərilməsi, daha sonra sığorta məsələlərinin dərhal həll edilməsi, bürokratik əngəllərlə qəzaya düşmüş avtomobillərin sığortasının uzadılması, onlara verilən arayışların vaxtının uzadılması, hərc-mərclik burada da deməli problemlər yaradır. Qəzaya düşmüş sürücü avtomobil üçün sığortanı alıb qutara bilmir. Çünki hansısa qurum bir arayış verməlidir, daha sonra o arayışı harasa aparıb təqdim etməlidir, ondan sonra bir neçə həftə gözləməlidir ki, bunun avtomobili təmir olunacaq və s. Bu problem var. Yəni, bax, bu sadaladığım problemlər istiqamətlərdir bunlar konkret olaraq, problemlər deyil. Yəni, bu istiqamətlər üzrə biz əgər iş aparmırıqsa, təbii ki, heç bir halda qəzaların sayı azaldılmayacaq və qəzalar minimuma endirilməyəcək. Mən qeyd etdiyim istiqamətlərdə əməli işlər aparılmalıdır. Təəssüf ki, sadaladığım istiqamətlərdən hansındasa birində və ikisində müəyyən əməli işlər aparılır, o da yarımçıq. Ona görə də, gəlin bir özüm nüansı, üzülü sən sözünüzü kəsirəm. Bir nüansı sizdən soruşaq. Təxminən 2 dəqiqə yarım vaxtımız var. Ona görə əmək müqaviləsi ilə bağlı maraqlı qeydlər apardınız və həmin o taksi sürücülərinə əmək qanunvericiliyi, onların əməyin qorunması, sığorta tıxaca gətirib çıxarır, digər problemlər, o sizin qeyd etdiyiniz bürokratik əngəllər və son müraciətlər də biz onu deməyə əsas verir ki,
sürücülər arasında, məsələn, velosiped sürücüləri, velosiped sürənlərin də onların üçün qurulan infrastruktur böyük bir sual işarəsi qoymaq olar bura. Üstə gəldə, ümumiyyətlə, sürücü velosipedin hansı qanunvericiliyi ilə sürməli olduğunu bilmir. Velosiped əksər hallarda sıradan bir velosipedçi olur, qayda qanunu bilmir. Buna görə də bəzi hallarda qəzalar yaranır. Son günlərdə biz bəzi rayonlarda oxşar qəzaları görmüşük. Bu barədə sizin fikirləriniz maraqlıdır bizim üçün. Bəs nə edək ki, velosiped sürücülərinin velosiped sürməyi komfortlu olsun, rahat olsun, həm də qanunvericiliyin müddəalarına uyğun olsun və bunun üçün nəyə ehtiyac var? Hər şey çox sadədir. Bilirsiniz, velosiped sürücüsü avtomobil yolunda öz velosipedini sürməyə hüququ var. Velosiped sürücüsünün hüquqları avtomobil sürücüsünün hüquqlarına demək olar ki, eyni. Yəni, velosipedin magistral yolda, şəhər içi yolda, şəhər kənarı yollarda, şose yollarında sürülməsi qadağan deyil. Hər bir velosipedçinin velosipedi istədiyi yolda sürmək ixtiyarı var, hüququ var. Sadəcə müəyyən qaydalara əməl etməlidir, müəyyən dəbilqə şirin taxmalıdır təhlükəsi üçün və axşam saatlarında o velosipedin işıqlandırılması olmalıdır. Vəssalam, velosipedi, yəni yolda sürmək olmaz, təhlükəli deyə belə bir şey yoxdur. Velosipedi yolda sürmək olar, yolun sağ zolağında sürülməlidir, yolun kənarında sürülməlidir velosiped və avtomobillərin istiqaməti üzərində hərəkət etməlidir. Bəzən biz görürük ki, əks istiqamətdə velosipedi sürülür. Bu tamamilə yanlış bir şeydir. Əksinə sürücünü də çaşdırır və qəza şərəfi yaradan bir məsələdir. Velosiped yolun sağ zolağında, ən kənarında və avtomobillərin istiqaməti hərəkətində istiqamət etməlidir və edə bilər, ixtiyarı var. Velosipedi sıxışdırmaq bilərəkdən, ona yol verməməkdə qayda pozuntusudur. Belə sürücülərə qarşı da müəyyən addımlar atılmalıdır. Və mən sizə qeyd edeyim ki, misal üçün bizim Azərbaycanın müxtəlif bölgələrində velosiped yolları salınıb. Misal üçün Qusar şəhərində mən bu yaxınlara çox gözəl velosiped zolağının şahidi oldum. Velosiped zolağı Qusar şəhərinin yolun kənarından salınıb. Yəni Bakıdakı kimi belə biabırçı vəziyyətdə piyada səksinin üzərində salınmayıb. Mən düşünürəm ki, Bakıda piyada səksinin üzərində velosiped yolu salanlar və bunu layihələndirənlər çıxıb Bakı şəhəri sakinlərindən üzr istəməlidirlər. Bu dırnaqarası velosiped yoluna görə. Belə velosiped yolu salınmaz. Velosiped yolu yolun sağ kənarında salınmalıdır. Bu hətta Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsinə dair 2019-2023-cü illər əhatə edən dövlət proqramında da qeyd olunur ki, velosiped yolda yolun sağ zolağında salınmalıdır. Mən belə başa düşürəm ki, bu velosiped yolunu və ya zolağını Bakı şəhərində piyada səkisində planlaşdırıb tikənlərin ümumiyyətlə dövlətin proqramlarından xəbəri yoxdur və bu bir sponsorluqdur.
Bəli, bəli, sizin sözünüzə qüvvət. İndiki reallıq bizə onu deməyə əsas verir ki, əksər belə deyək, qurumları mı deyək, şirkətləri mi deyək, onların bu prosesdən, bu qanunvericilikdən xəbəri yoxdur. Xəbəri olsaydı sizin də sözünüzə qüvvət. Nəyin harda yolun salınması məsələsində onlar bilərdilər nədənə deyilsə və indiki situasiya o qədər də qənaətbəxş deyil, siz Bakı ilə bağlı məsələni aydınlaşdırdınız və bu suallarımıza cavab verdiyiniz üçün edən zaman biz sizə təşəkkür edirik, bağlantıya da qoşulduğunuza görə çox sağ olun, minnətdarıq. Əziz tamaşaçılar, bir dəqiqə deyək. Nəqliyyat eksperti Eldəniz Cəfərov bizimlə canlı bağlantıdadır. Son günlərdə qəzaların sayının artdığına dair informasiyalar çıxır ortaya. Silsilə şəkildə çox təəssüflər olsun ki, bunun müzakirəsini apardığı həyat insanın sağlamlığını təhdid altına salacaq qəzaların intervallara azalmaqdadır. Amma görək bu qışa doğru hansı tendensiyanı görəcək? Yay aylarında düzdür, gediş-gəliş daha çox olur, daha intensiv olur. Sağlamlıq məsələsindən söhbət düşmüşkən daha bir məsələ var. Bu da buraxılışımızın ikinci hissəsidir. Məsələ bundan ibarətdir ki, Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus, deməli meymun çiçəyi xəstəliyinin yayılmasını fövqəladə vəziyyət kimi təsnif edib. Meymun çiçəyi artıq 75 ölkədə qeydə alınıb, bu rəsmi rəqəmdir. Misal üçün, İtaliyada 407 nəfər meymun çiçəyinə yoluxub. Ölkənin Səhiyyə Nazirinin məlumatda deyilir ki, epidemioloji vəziyyət nəzarət altındadır, narahatlıq doğuracaq hal yoxdur. İndi bilinmir gələcəkdə necə olacaq. Xüsusən Avropa İttifaqı ilə bağlı vəziyyət Dünya Səhiyyə Təşkilatına görə narahat edicidir. Görəsən, niyə? Sual şərəsi çıxır. Birləşmiş Ştatlara gəlincə, maydan bəri 16 mindən çox insan meymun çiçəyinə yoluxub. Bu ölkədə ilk dəfə uşaqlar arasında meymun çiçəyi aşkar edilib. Bunun da İsraildə müzakirəsini aparacaq. Necə olur ki, uşaqlar arasında aşkarlanır və bu nə qədər təhlükəlidir? Az yaşlılardan biri Kaliforniyada yaşayır, onu qeyd edirik. Digər körpə isə Vaşinqtonda məskunlaşan əcnəbi ailənin övladıdır. Hər iki uşaq xəstəxanaya yerləşdirilib və müalicələrə davam etdirilir. Onların vəziyyəti qənaətbəxşdir deyə xəstəxanadan yayılıb açıqlama. Afrika ölkələrinə gəlincə isə ölüm halları burada qeydə alınıb. Digər tərəfdən isə dünyada koronavirusa yoluxma halında ciddi artım qeydə alınır. Bir tərəfdən koronavirus, digər tərəfdən isə meymun çiçəyi məsələsi problem yaradır. Və deməli, burada yoluxma sayında biz dinamikanı müşahidə edirik. 6 milyondan çox insan bu virus səbəbiylə həyatını itirib, onu qeyd edirik. Burada söhbət koronavirusdan gedir. Azərbaycanda isə yoluxma sayında ötən həftələrdə, əgər biz müqayisə aparsaq, dəfələrlə artım müşahidə olunur. Bu səbəb nədən ibarətdir? Bunu da müzakirəsinə aparacaq. Koronavirus və meymun çiçəyi. Müzakirəmizin əsas iki istiqaməti bunlardır. Studiyamızın qonağı isə həkim Şəfa Musayevadır. Şəfa xanım, xoş gəlmişsiniz, xoş gördük sizi. Xoş gördük hər birinizi. Təşəkkür edirik gəldiyiniz üçün. Şəfa xanım, ilk olaraq yönləndirmək istədiyim sual bundan ibarətdir ki, indi Dünya Səhiyyə Təşkilatı da açıqlama yaydı ki, fövqəladə rejim, fövqəladə hal kimi qiymətləndirir, xüsusən bu meymun çiçəyinin artım dinamikasını və narahat edici faktor kimi Avropa gətirilir. Təsadüfüdürmü, yoxsa yox və ümumilikdə meymun çiçəyi ilə bağlı vəziyyətin çox təhlükəli olmadığı deyilirdi. İndi də elə fikir bildirmək olarmı, yoxsa Dünya Səhiyyə Təşkilatının bu açıqlamasından sonra biz vəziyyətə daha ciddi yanaşmalıyıq? Əslində, meymun çiçəyi dediyimiz virus əvvəllərdən elmə məlum olan bir növ idi və ilk elmə aşkar məlum olması 1970-ci illərdən məlumdur. Yəni, Kongo Respublikasında ilk aşkar olunub və müxtəlif dövrlərdə, istər Afrikada, istər digər ölkələrdə müəyyən bir qruplarda həmin virusun yaratdığı xəstəlik görülübdür. Əsas da Afrika ölkələrində, məsələn, tarix qeyd eləyir ki, Nigeriyada müəyyən bir müddətdə 200-ə yaxın insanda bu yoluxma faktı qeyd olunubdur. Lakin ölüm halı çox aşağıdır. 1%, maksimum 2% ölüm halı qeyd olunubdur. Və deyilən qədər, belə deyim, ölüm dərəcəsi aşağıdır və qorxulu bir vəziyyət yoxdur. Çünki meymun çiçəyi ilə bir virusdur ki, DNT tərkibli virusdur və COVID-dən, koronavirusdan fərqli olaraq, yəni bu onun üstünlüyüdür yoluxma məsələsində və onlarda mutasiya məsələsi çox zəif gedir, mutasiya məsələsi nə qədər zəifdirsə, virusun yoluxma sürəti o qədər zəifdir. Meymun çiçəyində yoluxma məsələsi necədir? Biz COVID-lə ən adi bir insanla təmasda olduqda, məsələn, loru dildə deyim, adi bir üstümüzə asqırdığı müddətdə və yaxud da yoluxmuş insan adi bir tənəffüs zamanı hansısa bir hava yolu damcısı bizim nəfəs yollarımıza düşərsə, biz ondan yoluxa bilərik. Əgər o insanda virus yükü yüksəkdirsə və bizim immun sistemimiz zəifdirsə. Meymun çiçəyində belə bir hal qeyd olunmur və həmin Dünya Səhiyyə Təşkilatı da bildirir ki, meymun çiçəyinə yoluxmaq üçün xəstə olan insanla və yaxud da xəstəliyə yoluxma ehtimalı olan insanla uzun müddət təmas olmalıdır. Sildiyi qişalar vasitəsilə təmas olmalıdır,
dəri səthi ilə uzun müddət təmas olmalıdır və bu uzun müddət təmaslar hesabına biz deyirik ki, bəlkə də yoluxma olar. Amma müqayisəyə gələndə o qədər də düzdür, fövqəladə vəziyyət elan oluna bilər, oluna biləcək dərəcədədir. Çünki indiyə qədər bu qədər geniş vüsət alan bir vəziyyət olmayıb Meymun Çiçəyində. Ancaq Ümumi Dünya Səhiyyə Təşkilatının dediyi qədər ciddi bir vəziyyət olsa da panikaya yaradılacaq bir vəziyyət yoxdur. Yəni, əsas məsələ insanların qorxmamağıdır bununla bağlı. Bu məsələ də sizin sözünüzə qüvvət vacib məsələdir. Mənim özünün psixoloji faktoru. Və bir, ola bilsin maraqlı, ola bilsin təhlükəli, indi hərə bir cürə baxacaq bu informasiyaya. Dünya Səhiyyə Təşkilatının rəhbəri bir açıqlama yayıb. Deyir ki, hazırda Meymun Çiçəyi epidemiyası kişilərlə cinsi əlaqədə olan kişilər, xüsusən də çoxlu cinsi partneri olan kişilər arasında cəmləşib. Bəli. Avropadakı vəziyyət bu səbəbdən mi narahat edicidir, yoxsa ayrı? Avropadakı vəziyyət həqiqətən də bu səbəbdən narahat edicidir. Çünki fakt göstərir ki, Belçikada bu tip insanların, bu cinsi orientasiyası olan insanların yaratdığı, təşkil etdiyi bir festivaldan yoluxma başlayıb. Portuqaliyada da eyni vəziyyət, yəni homoseksualların üzvü olduğu bir saunadan yaranma ehtimalı, yayılma ehtimalı daha yüksək dəyərləndirilir və həmin sauna artıq bağlandığını bildirir Portuqaliya hökuməti. Və bu cəhətdən o orientasiya məsələsində Avropa nisbətən daha stigmalara qapalı olduğu üçün onlarda yayılma riski, yayılma tezliyi də daha yüksək. Ona görə də Avropa Birliyi bu məsələdə biraz siqnal verir ki, yəni Avropa Birliyi təhlükədədir, Avropa Birliyi ölkələri təhlükədədir və maksimum dərəcədə özünüzü qoruyun. Bəs Azərbaycanda bunun ehtimalı nə qədərdir Meymun Çiçəyinə yoluxma ilə bağlı? Çünki Gürcüstanda aşkarlanıb, Türkiyədə bildiyim qədərlə aşkarlanıb, Rusiyada da var. Qonşu ölkələrin çoxsunda var, indi bugün sabah Ermənistanda da olabilsin aşkarlanacaq. Bizim üçün risk nə qədər təhdid nədən ibarətdir? Və bununla mübarizə, müalicə üsulları mı deyim, mübarizə üçün ki, son vaxtlar müxtəlif preparatlardan danışırlar. Necə ki, sizinlə müzakirələr zamanı bunları pandemiya dövründə, elə indi də pandemiya dövrü hesab eləmək olar. İmmunostimulyatorlar, immunomodulyatorlar, digər məsələlərə toxunurlar. Bunun yayılma riski və mübarizə mexanizmləri arasında səhv assosiasiya elədiyimiz nüanslar nələrdir? Azərbaycanın dörd bir tərəfində olan ölkələrdə artıq yayılma, yəni ilk xəstələr qeydə alındığı üçün Azərbaycan istər-istəməz bir risk mərkəzindədir. Ancaq yenə də bu qorunma məsələsi xarici ölkələrə səfər edən əhalimiz və yaxud da Azərbaycana gələn turistlər tərəfindən belə gətirilmiş olsa Azərbaycana, yenə də özümüzdə, hər şey özümüzdən asılıdır. Covid dönəmində hər kəs bilir necə qorunurduq. Maska, məsafə, gigiyena və bu tip şeylər. Yəni, Meymun Çiçəyi virusunda da eyni məsələdir. Maksimum dərəcədə məsafəni gözləməliyik. Hava damcı yolu ilə yoluxma məsələsini nəzərə alıb, maskanı müəyyən qədər daha çox insan olan yerlərdə maskanı istifadə etməyə çalışmalıyıq və gigiyenik vasitələrdən istifadə etməliyik. Ona görə də, yəni, Azərbaycanda yoxdursa, tamam, bitdi, artıq Azərbaycanda ümumiyyətcə olmayacaq deyə bir şey yoxdur. Yenə də öz ehtiyatımızı əldən buraxmamalıyıq. Müalicə əlamətlər məsələsinə gələndə, yəni, əlamətlərini əvvəlcə bilmək lazımdır ki, kimdə Meymun Çiçəyindən şübhələnməliyik. Əslində, hər kəs uşaq vaxtı su çiçəyi keçirib və məsələ nədir? Qorunma yolunda su çiçəyində belə bir şey var. İnsanlarımız 1980-ci ilə qədər, Ümumi Dünya Səhiyyə Təşkilatı bildirdi ki, 1980-ci ilə qədər çiçək epidemiyası, pandemiyası var idi və insanları kütləvi şəkildə çiçəyə qarşı vaksinasiya edirdilər və artıq 1980-ci ildə dayandırdılar ki, artıq hər kəs vaksinasiya olunubdur və 1980-ci ildən sonra doğulan heç kəs çiçəyə qarşı vaksinasiya olunmaq məcburiyyətində deyil. Və belə bir məsələ var. 1980-ci ildən sonra doğulan insanlar Ümumi Dünya Səhiyyə Təşkilatı da özü də təsdiqləyir ki, müəyyən qədər risk altındadır. Çünki təbii çiçək virusuna qarşı vaksinasiya meymun çiçəyinə qarşı 85% qoruma təmin edir. Yəni, bunu 85%-ə qədər qoruma təmin edir. Hətta bir çox Avropa ölkələri, eləcə də Amerika təbii çiçək virusuna qarşı artıq peyvəndi özü üçün depolamağa başlayıb, təkrar sifarişlər verməyə başlayıb. Bu məsələ əslində bir qədər gündəmdə qalan bir mövzudur son dönəmlərdə qorunma ilə bağlı vaksinasiya məsələsi. Əgər insan yeni səyahət edib gəlmiş bir insanla təmasda olubsa və yaxud da gəmiricilərlə və yaxud da primatlarla təmasda olubsa və müəyyən bir müddətdən sonra, 2 həftə və 10 gün sonra təxmini 5-16 gün müddətinə biz inkubasiya dövrü veririk onlara. Həmin insanlar bu müddət ərzində qızdırmağa başlayırsa, temperatur qalxırsa, şiddətli baş ağrıları varsa, bədənlərində müəyyən müddətdə səpkilər yaranmağa başlayırsa, o insanlar artıq çiçəyinmi yoxsa meymun çiçəyinmi məsələsini bir ayırd etmək üçün mütəxəssisə müraciət etməlidirlər. Əgər
Əsas ayrıcı cəhət nədir? Meymun çiçəyində insanlarda limfa düyünlərində böyümələr olur. Şiddətli böyümələr müşahidə olunur. Biz çiçəyində bunu görmürük. Və paralel olaraq meymun çiçəyindəki yaralar daha çox əvvəl müəyyən müddət başlayır adi suluq kimi, təmiz möhtəviyyatlı suluq, suluq kimi başlayır və müəyyən müddətdən sonra bunlar başlayır iltihaplı, irinli suluqlara, dəri törəmələrinə çevrilirlər. Və bu bizə bir növ meymun, əgər vətəndaş özü, xəstə özü, öz yarasını qaşıyıb, qanadıb və onun üst qabığını soyub, ora infeksiyalaşdırmayıbsa, o suluq bütöv şəkildə özü iltihaplanmaya meyilli olur. Biz bundan şübhələnirik ki, bu meymun çiçəyidir, yoxsa su çiçəyidir. Ona görə də mütləq şəkildə xəstə özü öz gigiyen, bədəni səpmiş insan belə özü öz gigiyenasına nəzarət etməlidir və özü özündən müəyyən bir qeydlər üçün bir mən bütün xəstələrimə məsləhət görürəm belə hallarda qeydlər dəftəri tutsun və yaxud da bir cədvəl tutsun, temperaturunu, məsələn, səkrilərində nə dəyişikliklər gördüyünü. Çünki elə insanlar var ki, bunu unudurlar və soruşanda cavab verə bilmirlər ki, əvvəl necə idi, indi necədir vəziyyət. Ona görə diqqətli olmaq lazımdır. Müalicə məsələsində dediyiniz ikinci bir məsələ immunomodulyatorların, immunostimulyatorların istifadəsi və yaxud da digər dərman vasitələrinin istifadəsi virus xəstəliklərində konkret olaraq bu sənin dərmanındır deyə biləcəyimiz bir şey yoxdur bəzi növlər. Sadəcə virus əleyhi dərmanlar istifadə edirik və onları da müəyyən bir müddət istifadə edirik. Nə vaxt? Xəstə ağırlaşmağa başlayıb, qızdırması düşmür, daha da yüksəlməyə meyillidir, yaraları iltihaplanmağa doğru gedir və xəstənin digər şikayətləri günü-gündən azalmaqdansa, günü-gündən artmağa başlayırsa, biz onda o insanlara hansısa bir müalicə sxemi təyin edirik. Əksər hallarda COVID-də olduğu kimi də, yəni insanlarımızın elədiyi səhvlərdən biri nə idi? COVID cavabını pozitiv görən kimi tez müalicəyə başlayırdılar. Vena daxili infuziyalar və yaxud digər əlavə yüklənmələr. Belə vəziyyətə ehtiyac yoxdur. Hal-hazırki vəziyyətdə də, meymun çiçəyində də elə bir vəziyyət yaratmaq lazım deyil. Sadəcə və sadəcə simptomatik müalicə dediyimiz xəstənin şikayətlərinə yönəlik bir müalicə sxemi təyin olunmalıdır. Temperaturu varsa temperaturu salınmalıdır. Qaşınırsa, şiddətli qaşınma verirsə, qaşınmanı aradan götürməliyik. Əgər xəstə panik vəziyyətindədirsə, vəziyyətə uyğun gərginliyi varsa, sadəcə müəyyən bir psixoloji söhbətlərlə dərmana keçmədən əvvəl xəstəni maksimum dərəcədə başa salmalıyıq ki, yəni bu hər kəsdə ola biləcək bir vəziyyətdir, bu sizin üçün təhlükəli deyil, siz risk qrupunda deyilsiniz, narahat olmayın, siz tam nəzarətdəsiniz. Əgər belə vəziyyət yaransa, xəstə artıq tam qani olsa ki, məndə həqiqətən qorxulu bir şey yoxdur, mən o zaman xəstələrin yönləndirməsinin daha rahat olduğunu düşünürəm. Şox xanım, belə geniş formada məsələ ilə bağlı informasiya verdiniz bizə. Çox sağ olun gəldiyinizə görə və fikirlərinizi bizimlə tamaşaçılarda bölüşdüyünüz üçün minnətdarıq. Çünki meymun çiçəyi ilə bağlı həm də koronavirusla bağlı son günlərin biz tendensiyasını görürük. Azərbaycanda koronavirusa yoluxma tendensiyası artır. Əvvəlki həftələrlə müqayisədə dəfələrlə artım var. Görək özü payıza doğru gedirik. Sizin biraz əvvəl barəsində danışdığınız vaksinlər məsələsi ortaya yenidən gündəm olaraq çıxa bilər. Biz sizə təşəkkür edirik fikirlərinizi bölüşdüyünüz üçün. Çox sağ olun. Əziz tamaşaçılar, bir daha gedirik. Studiyamızın qonağı həkim Şəfa Musayeva idi. Biz onunla meymun çiçəyi ilə bağlı məsələləri, Avropadakı situasiya Azərbaycanda nə baş verə bilər əgər meymun çiçəyi aşkarlanarsa, aşkarlanma ehtimalı böyüdür, yəni demək olmaz ki, Azərbaycanda aşkarlanan deyil. Burada nə baş verə bilər, hansı profilaktik tədbirlər var, nə etmək olar, nə etmək olmaz və bu məsələləri müzakirəsini apardıq. Ümid edirik ki, sizin üçün də maraqlı söhbət oldu. Biz ayrılan vaxt isə burada yekunlaşır. Ayrı bir 24-də gündəmə baxdınız. Görüşənədək.